Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası arasında həssas əhali qruplarının özünəməşğulluğunun təşkilinə köməklik göstərilməsi sahəsində əməkdaşlığa dair memorandum imzalanıb. Sənədi Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və Həmkarlar İttifaqları Konfederasiyasının sədri Millət Vəkili Səttar Möhbalıyev imzalayıblar. İmzalanan yeni memorandumun həssas qrupların özünəməşğulluğunun təşkilində, biznes planın hazırlaması və s. işlərdə iki qurum arasında əməkdaşlığı nəzərdə tutur. Nazir Sahil Babayev çıxışı zamanı 2021-ci ildə 16 mindən çox şəxsin özünəməşğulluq proqramına cəlb edildiyini bildirib. O, proqramın icrasında xüsusilə şəhid ailələri və müharibə iştirakçılarına üstünlük verildiyini vurğulayıb. Əsas dəstək məhz şəhid ailələrimizin, müharibə ailələrimizin, müharibə iştirakçılarımızın sosial müdafiəsinə və məşğulluğun genişləndirilməsidir. Bizim ana məqsədimiz bu layihə çərçivəsində həm şəhid ailəsi üzvləri, həm müharibə əlilləri, həm də müharibədə iştirak edən müharibə veteranlarımızın məşğulluğunu təmin etmək, onların öz kiçik təsərrüfatını qurmasına dəstək verməkdən ibarətdir. Özbəkistan